teatr onun 25 il Carmen obrazına şahidlik edib. Onun baliğədən kənar dünyanın ən gözəl Carmen'i adlandırırlar. Ömrünün bunca ilini bu teatra sərf etmiş operamızın unudulmaz Carmen'i Fatma Muxtarova haqqında. Çox təəssüflər olsun ki, teatrın daxilində çəkiliş aparmağa elə teatrın rəhbərliyi tərəfindən icazə verilmədi. Дитя свободы, при ней как раб молчит закон. Не хочешь ты, но я желаю, не захочу, пойдем со мной. Onun haqqında çox geniş və uzun danışmaq olar. Ona görə ki, o çox sadə və hissiyyatlı insan idi. O uşaqları, heyvanları sevirdi. Kimə bacarırdı, kömək edir. Ən son tikəsini belə başqası ilə bölüşə bilərdi. O doğrudan da xalqın nümayəndəsi idi. Sənətdə də ulduz adlanan çox insanlar olur, amma əslində tarixdə qalan, mədəniyyətdə qalan, insanların ürəklərində, hafizələrində qalan tək-tək yaradıcılar əsl ulduzlar sayılırlar. Fatma Muxtarova Azərbaycan mədəniyyətinin tarixində, Azərbaycan mənəviyyatının tarixində qalan ən parlaq ulduzlardandır. Fatma xanımla çox gözəl münasibətimiz var idi. O, olduqsun gözəl insanıdır. Deməli, olduqsun sadə, hətta Rusçan deyilər, veliçavaya prostata, nə obıçnaya prostata, a veliçavaya prostata. Olduqsun haqqına haqqa verəndəldi, sevirdi haqlığı və orada yaşayarkən, Обычно было впечатление, что замкнуты, да, onu az görürük. Ancaq o pəncərəsini biraz açıq qoyardı, oradan belə nəzərdə saxlayırdı. İndi hər etdi də, ikinci mərtəbəmi, birinci mərtəbədə söhbət gedir, kim dalaşırdı, söz. O, oradan qulaq asacaqdı, birdən açacaqdı pəncərəni və deyəcəkdi ki, qalı, təni prava, silu, tavotu, tavotu. Sən bir, onun dediyi, bılı zakon. Böyük sənətkar. Və bəşəri, dinəvi sənətkardır. Əgər Carmen oynayıbsa, deməli, bu artıq başqa cür. Bəs sizin bu eşitmiş, mən də elə belə ki, hələ o vaxt bilmirdim biz bu tarixə çevriləcək. Hələ Sovet vaxtında Azərbaycan Opera və Balet Teatrında Fatma Muxtarovanın həm konsertləri gedirdi və orada Azərbaycan, deməli, azərbaycanlılar onun konsertlərini müşahidə eləyə bilirdilər. Məlumunuz olsun ki, Carmen Operası məşhur fransız bəstəkarı George Bizet'in əsəridir. 1874-cü ildə yazılan əsərin ilk Carmen'i Galli Mario olur. İlk premierası Parisdə keçirilən əsər qısa bir müddətdə məşhurlaşır. Məncə, Carmen'i oynayan aktrisa obrazı mükəmməl yaratmaq üçün daxilində az da olsa Carmen'i hiss etməli. Daha dəqiq desəm, belə onun özü olmalıdır. Ancaq o zaman onun yaratdığı Carmen yadda qalar. Fatma Muxtarova məhz o Carmenlərdən idi. Baxmayaraq ki, bir çox opera əsərlərində müxtəlif obrazlar canlandırmışdı. Lakin onu hamı Carmen kimi xatırlayır. İlk dəfə Carmen'i oxuyanda anama hamilə idi. Ancaq o oxuyanda hamı ayağa qalxdı. Hər şey unuduldu və dedilər ki, bu qız böyük sənətkar olacaq. Dünyanın ən gözəl Carmenlərindən biri yox. Məhz dünyanın ən gözəl Carmen'i ifadəsi Fatma Muxtarova haqqında işlənib və bu iki mənada işlənib. Çünki Fatma Muxtarova həm çox zahirən gözəl bir insanıdır. Yəni fotolarından da görünür. Fotolarından da görünür və bunu mənə canlı insanların xatirələri də söyləyir. Məsələn, Ramazan Xəlilov danışırdı, vaxtı ilə Üzeyir Hacıbəyov muzeyinin direktor olmuş insan, yaxud Maestra Niyazi danışırdı, yaxud Şəmsi Bədərbəyli danışırdı, Lütfi Ərimanov danışırdı. O insanlar ki, onun nisbətən cavan vaxtlarını görmüşdülər və hətta yaşlı vaxtlarını görmüşdülər. Deyirdilər ki, onda o təravət, gözəllik, cazibə hətta o yaşlarında son illərinə qədər qalmışdı, amma təsəvvür edin ki, gəncliyində necə gözəlmiş. O Carmen'i oynayanda əl zərblərində özü ifa edirdi. Mən uşaq olanda onlarla oynayırdım. Nənəm onlarda çox yaxşı ifa edirdi. Bunu məşhur İspan rəqqasəsi ona öyrətmişdi. O danışırdı ki, böyük teatrda Carmen'i oynayanda onlarda ifa edən orkestrin arasından əslində həmin aləti ifa etməli olan musiqiçi mənə boylanıb baxırdı ki, görək mən necə ifa edirəm. Hər gün eyni bir vaxt
12 ilə 1-in arasında ona raspivala svoj golos i po vsemu etajju slyshalas vot eti gammy, kotoraya i takaya tishina stoyala vo dvore, chto Fatma Hanum dinali prokhodit repetitsiyu. Bela. Nastoyashchiy ispanskiy kinzhal. Akhirinchi sahnada Kharazinin onu öldürəcəyi xəncər əsl ispan xəncəri idi. Buna ispan dilində navaha deyirlər. Bir dəfə Leninqradda onun tərəf müqabili bilmədən tamaşa zamanı onu hətta doğrudan yaralamışdı. Lakin nənəm oyuna o qədər girmişdi ki, heç nə hiss etmirdi. Ancaq dönəndə onun yubqasının ətəyindən qanın axdığını görüb hamı qışqırmağa başlayır. Yaxşı ki, arxivin məkanında, arxivin o sənədləri arasında sükuta daldı 239 sayılı şəxsi fonduna nəhayət birdən-birə bu gün mən sevinirəm ki, onun anadan olması 120-liyi də səhv etmirəmsə 1893-cü ildə də dünyaya gəldi və 79 yaş belə təsəllüm yaşadı, amma özündən sonra bax əbədilik, bəşərilik budur. Təəssüf ki, bu gözəl simalı yüksək temperamentli xanımı sizə tanıtmaq üçün video yazılar deyil, fotolar köməyimizə çatır. Çünki əsrin əvvəllərinə təsadüf edən Fatma xanımın yaradıcılığı lentə alınmayıb. Bizə ondan qalan bu gün səs yazıları və foto görüntüləridir. Фарклянирды полностью. У них ткани бывали необыкновенные. Это были какие-то персидские, иранские какие-то. Очень яркие. И было не обязательно, чтобы вот то, что модно. Вот на Фатьме ханум что было, вот это было интересно. У нее были крупные бусы. Когда было солнце или дождь, у нее был зонт. Если не все зонты, у нее были японские зонты. Вот так. Bizim görmədiyimiz məşhur Fatma xanımı bu həyat daha yaxşı tanıyır. O vaxt ilə burada 91 nömrəli evdə yaşayırdı. Onu da deyim ki, bu mənzil Fatma xanıma Mir Cəfər Bağırov tərəfindən hədiyyə olunmuşdu. Üstəlik mənzilin öncəki sahibi məşhur rus bəstəkarı Sergey Vasilyeviç Rahmaninovdur. Bu evi ona Mir Cəfər Bağırovun sərəncamı ilə verdilər. Nənəm bura repressiya illərində gəlmişdi. Həmin vaxtda hansı evə gedirdi, oradan sakinlərin çıxarıldığını görürdü. O deyirdi ki, mən başqasının bədbəxtliyi olan evdə yaşaya bilmərəm. Ona görə də qayıtmaq istəyirdi. Ancaq bu ev boş qalmışdı. Onda da bu evi ona verdilər. Biz sonra bildik ki, bu evdə Rahmanov yaşayıb. Bir gün onun oğlu Bakıya gələndə bizim evə gəldi. Biz bura köçdük 43-cü ildə. 43-cü ildə çox o meylim bağladı bizim ailəyə, mənim anama. Anamın olduqca hürmətini gətirirdi, olduqca söhbətdə, azadda həməşə Sarı xanım, anası uvajəniyəm. Sonra mənim bacım rəhmətə gedib validə, yekə gözüdü, başı qlaza, ibla uçin vəsəlva nrava. Deyirdi ki, valida mənə napominayət mayu molodost. Lakin onun həyatı bu qarışıq həyətdən başlamır. O 1893-cü ildə Arazın otayında, Urmiya şəhərində dünyaya göz açır. Anası türk qızı Sara, atası yüksək bariton səsə malik kəmançı ifaçısı Abbas idi. Bu səs deyilə Fatmaya atasından miras qalıb. Atasının ölümü ilə kiçik qızın qayıqsız uşaqlıq illəri də məhv olur. Atası Abbasdan səs keçmişdi ona, amma ilk sənədlərində Abbas qızı kimi yazılsa da, sonra da o Səttar qızı kimi yazılırdı. Çünki atası gözəl bariton səsi olub özünün yazmasına görə, çünki 1929-cu ildə Bakıda Fatma Muxtarovanın xatirələrindən ibarət balaca bir kitabça çıxıb. Dul anası bir müddət keçdikdən sonra yüngül həyat tərzi keçirən Alverçi Səttarla yenidən ailə həyatı qurur. Lakin Səttar nə Saraya, nə də balaca Fatmaya uyğun ailə başçısı deyildi. O öz əyləncələrini hər şeydən üstün tuturdu. Onlar ehtiyac səbəbindən atalığı ilə birgə Rusiyaya köçdülər. Atası çox sərt və kobud insan idi. Tez-tez onları döyürdü. Sonra nənəmin bir qardaşı da olur. Novruzda doğulduğu üçün adını Bayraməli qoyurlar. Nənəm isə qardaşını çox sevirdi.
Əsrin sevimli ifaçısı Fatıma xanım haqqında müfəssəl məlumat toplamaq üçün bir çox mənbələrə başvurdum və oxuduqlarım məndə onun dəhşət dolu keçməkeşdə həyatı haqqında müxtəlif fikirlər yaratdı. Lakin ən başlıcası onu deyə bilərəm ki, Fatmanın həyatı Qaraca qız filmindəki yetim Qaracanın həyatından heç də fərqli deyildi. Onun kiçik çiyinlərinə atalığı Səttarla anasını saxlamaq düşmüşdü. Ailəsi onu dilənməyə məcbur edirdi. O isə utanırdı. Bir gün şəhərdə gəzib yorulanda bir küçəyə sığınır. Hava isə qaralmışdı. O pul yığa bilmədiyi üçün evə gedə bilmirdi və birdən oxumağa başlayır. Bu, köhnə rus mahnısı idi. Sözləri belə idi. Mən bir tikə aç çörəklə dolanardım. Birdən sakinlər onun səsini eşidib, onu pəncərədən pul atırlar. O pulla evə qayıdanda atalığı onu küçə müğənnisi etməyə qərar verir. O, видел, что она может зарабатывать. Они решили сделать из неё уличную певицу. Onun bir Bayraməli adında çox istəkli qardaşı olmuşdu. Bir o qardaşım vəfat eləmişdi və məni göndərdilər ki, onun dəfnini təşkil etmək üçün qəpik də pulumuz yoxdur. Get oxu və pul yığ gətir. Deyir, yazır xatirələrindəki, deyir, mən də getdim, göz yaşı tökə-tökə oxuyurdum. Ağlaya-ağlaya oxuyurdum, qəhərdən boğula-boğula oxuyurdum və cəmaat da biri bunu anlayırdı ki, bunun bəlkə dərdi var, nəsə oxuyur. Bir başqası bunu nəsə elə belə bir məzə kimi qavrayırdı, bəziləri gülürdülər və mənim, deyir, o qarşıma pullar atırdılar. O pulları, deyir, yığdım, gətirdim, o qardaşımın dəfnini yola verdim. Fəaliyyəti 7 yaşından başlayır. O, Şarmankada ifa edərək ətrafına toplanan insanlardan pul qazanırdı. Elə həmin dönəmdə ailəsi onu rusların rahat tanımaları üçün Kasi adı verirlər. İfa etdiyi alətə görə isə ona Şarmanşitsa ləqəbi verir və beləcə küçələri gözəl səsli cazibədar Katya Şarmanşitsası yaranır. O, küçədə oxuyanlardan biri oldu. Ona Şarmanka aldılar. Bilirsiniz, şarmanka nədir? Bax, burada onun şarmankayla şəkli var. Sonra onların qrupu yaranır və beləcə onlar küçə-küçə gəziyib oxuyurlar. Ana, iyi, bu da şarmanka. Urmiyadan gəlib Rostova, Rostovda elə bir küçədə qalıb ki, orada da orada bütün musiqilər məhəlləsi imiş. Həmişə gedirlər, gələrmiş. Atası da elə olur ki, bu tərəfə Allahın işidir. Atası da rəhmətə getdi və onun nəsə, onun səsini eşidən, qarası səslər kimi eşidən, Ruslar da, bəzi bir tək-tək Azərbaycanlılar da bunu demə, hiss edir və bunu götürürlər artıq qorumağa. Doğrudur, Katyanın həyatı küçədə elə də xoş keçmirdi. O tez-tez pul qazanmaq üçün yer dəyişdirməli olurdu. Bir qarın ac, bir qarın tox oxuduğu günlərin birində öz gələcək həyat yoldaşı ilə qarşılaşır. Aleksandr Malinin, o əslən xristiyan idi. Lakin Fatmaya olan dərin sevgisi onu müsəlman olub İskəndərə çevrilməsinə gətirib çıxardı. Saratov şəhəri öz intelligent əhalisi ilə seçilirdi. Mənim babamın atası da şəhərdə çox tanınan vəkil idi. Bir gün necə olursa, nənəm babam gəlin həyətinə gəlib çıxır. Həyətdə heç kim yox idi. Nənəm xizəkləri görüb, onlarda sürüşməyə başlayır. Birdən uşaqlar çölə çıxır. Hamı artıq onu tanıyırdı. Babam da onun yanına gəlir və ona pul yemək gətirir, tapşırır ki, evə getsin. Nənəmsə ona vurulur. Çünki ilk dəfə idi ki, kimsə onun qayğısına qalırdı. Потому что это был первый человек, который ей к ней душевно отнёсся. Onun küçələrdə ayları, illəri keçirdi. O şəhərləri gəzərək işini davam etdirirdi. Beləcə Fatma və ailəsi Saratov şəhərinə gəlir. Saratovda Avraq deyilən məhəllə vardı. Orada bütün millətlərdən şəhərin kasıb əhalisi yerləşmişdi. Hamı da küçə musiqiçiləri idi və onlar bir-birlərinə mane olmamaq üçün şəhəri hissələrə bölmüşdü. Hərə bir hissədə ifa edirdi. Nənəm kafelərdə, bazarda, hər yerdə ifa edib, ancaq heç vaxt onu küçədə incitməyiblər.
Elə işgüzar iş günlərinin birində küçədə Fatmanın bu istedadına Saratov konservatoriyasının rəhbəri şahid olur və Fatmanı təhsil almaq üçün konservatoriyaya dəvət edir. Lakin təhsil müddəti Fatma üçün heç də asan keçmirdi. Bu, kəsib qızın təhsil alması üçün demək olar ki, pulu yox idi. Lakin Fatmanın gözəl səsi və istedadı hər kəsi özünə elə vali etmişdi ki, bütün şəhər və konservatoriyanın müəllimiyyəti onun oxuyub təhsil alması üçün yardım edirdi. Elə bu vaxt Fatmanın ilk xeyriyyə konserti təşkil olunur. Onun təhsil alması üçün konsert verdilər. Ora o qədər adam toplaşmışdı ki, dayanmağa, oturmağa yer yox idi. Nənəmə qəşəng paltarlar, layka əlcəklər geyindirmişdilər. O isə bunlara öyrəncəli deyildi və beləcə konsertdən pul yığıldı. Hamısı onun təhsilinə xərcləndi. Fatma Muxtarovanın həyatı ilə əlaqəli yaşı yüzü ötmüş şayələrdə mövcuddur. Bəzi mənbələrdə o məşhur Azərbaycan xeyriyyəçisi Murtuza Muxtarovun qızlığı kimi göstərilir. Fatma Muxtarova ilə də bağlı belə bir əhvalat var ki, bunun Muxtarova familiyası əslində o atalığı Səttarın familiyasıdır. Amma deyirlər ki, bu Murtuza Muxtarovla bağlayırlar. Deyirlər, Murtuza Muxtarovla Rusiya şəhərlərindən birində səfərdəykən əsrin əvvəllərində Murtuza Muxtarov bunu görür, Azərbaycanlı olduğunu bilir və ona müəyyən köməklər edir, diqqətlər göstərir. Murtuza Muxtarov onun ancaq sponsoru idi. Eyni soyadı daşıdıqları üçün onun bu qıza yazığı gəlirdi. Lakin heç bir qohumluq əlaqələri olmuyub. İnanın mənə, belə olsaydı mən indiyənə qədər bunu hər yerdə deyərdim. Murtuza sadəcə Sarabskinin köməyi ilə qısa bir müddətdə nənəmə maliyyə yardımı edib. Fatma Muxtarova təhsilini bitirdikdən sonra artıq peşəkar opera müğənnisi kimi qastrol səfərləri ilə Ümumittifaq Respublikalarına səyahət edirdi. O, Gürcüstanda və Azərbaycanda da çox sevdirdi. Hətta onu sonsuz sevgi ilə həm Gürcüstan, həm də Azərbaycanın xalq artisti adına layiq görmüşdülər. Bütün Sovet ölkələrində qastrol səfərlərində olur. Bakıya da tez-tez gəlirdi. Onun burada çox dostu vardı. Ən yaxın dostu isə Sarabski idi. Который очень её любил, который просто был вот ей другом от души. Это был Сарабский. 28-ci ildə isə Fatma Muxtarova Azərbaycana köçür və burada yaşamağa qərar verir. O bu illərdə artıq övlad sahibi olmuşdu. Kifayət qədər ciddi və olduqca gözəl qadın idi. Şenqulu Sarabskinin təkidi ilə Fatma Muxtarova opera və balet teatrında fəaliyyətə başlayır. O dənizi, günəşi, ümumiyyətlə cənubu sevirdi. Bəlkə də ona görə də Bakıya gəldi. Onun burada Sarabski, Şövkət Məmmədova kimi dostları vardı. Və həmişə onlar və hətta Mircəfər Bağırov onu bura yaşamağa dəvət edirdilər. Rusiyada olduğu müddətdə, Rusiya teatrlarında çalışdığı zamanlarda o rus dilində operalarda oxuyurdu və bəzi operalarda hətta italyanca da mənimsəmişdi, onları da italyanca da ifa edirdi. Amma Azərbaycana gələndən sonra Azərbaycanca da oxudu. 1946-cı ildə Nigar xanım Rəfibəyli Karmeni Azərbaycan dilinə tərcümə eləmişdi. İsmail Hidayətzadə o zaman onu hazırlayırdı və çox gözəl də tərcümədir. Çox gözəl tərcümə eləmişdi Karmeni və Karmeni də ilk dəfə Azərbaycan dilində Fatma xanım Muxtarov oxuyub. İllərcə rus dilində oxumuşdu, amma Azərbaycan dilində də 46-cı ildə oxuyub. Onun Samson Dalila tamaşasında həmişə yerlər dolu olurdu. Bilet tapmayan tamaşaçılar bariyerləri sındırıb teatra daxil olurdular. Ona görə onun tamaşaları zamanı həmişə teatra atlı milis dəstələri çağırırdılar. Lakin geniş miqyaslı şöhrət və xalqın böyük sevgisinə baxmayaraq Fatma Muxtarova düz 25 illik fəaliyyətindən sonra opera və balet teatrının səhnəsindən uzaqlaşdırılır. O dönəmdə işdən çıxarılmağa səbəb kimi xanımın yaşı gətirilsə də, əslində teatr cəmiyyətində bunun bir bəhanə olduğu açıq-aydın ortadaydı. Ancaq o teatrdan özü getməmişdi. Belə xoşa gəlməz hadisə oldu. Lakin mən indi həmin adamın adını çəkmək istəmirəm. Çünki onu hamı tanıyır. Təkcə onu deyə bilərəm ki, onun qəbri nənəmin qəbrinin arxasındadır. Tamaşaçılarla sağollaşmağa Gürcüstana getmişdi. Mənə elə gəlir, tarixdə belə hadisə olmayıb. O, Karmenin ilk partiyası üçün səhnəyə çıxanda bütün zal ayağa qalxdı və onun üzərindən gül atmağa başladılar. Nənəm ağladı. Amma belə münasibət pis olub, onu teatrdan aralaşdırıblar, amma ürəyini sındıran daha başqa bir hadisə baş verib. Günlərin birində yeni tamaşa hazırlanırmış, o cavan aktyorlardan biri rica eləyir Fatma xanımdan ki, gəlin məşqə, baxın mənim məşqimə, mən istəyirəm ki, siz bir
yüksək peşəkar kimi qiymət. Əgər siz bəyənsəniz, mən özümü xoşbəxt hiss edirəm. Ya məsləhətləriniz olsa, qüsurlarımı göstərərsiniz. Fatma xanım gəlir, o arxa qapıdan keçmək üçün ki, o adətən o məşqə gələndə arxa qapıdan, xidməti qapı deyirlər, oradan keçməyə. Bunu saxlayırlar və tanıyırlar ki, Fatma Muxtarovadır. Saxlayırlar ki, olmaz, kənar şəxslərin bura daxil olması qadağandır. Fatma deyir ki, axı necəyim, mən kənar şəxsəm. Mən 10 illərdir burada çalışıram, həyatımı qoymuşam. Və deyir, mənim burdan bir də tabutum çıxar. Mən bir də bura gəlmərəm. Və ondan sonra opera teatrına qədəm basmır və bununla operamızı itirir. Sənətimizi itirir, musiqimizi itirir. Bizdən heç kim evdə yox idi. Mən də dərsdə idim. Bu sobada o öz paltarlarını yandırdı. Onun çar gəlinindəki paltarı əsl fransız güpürü olan şantidən tikilmişdi. Dalila'nın örtüyünü yandırdı. Sonra onun əsl Strauss lələklərindən yelpəyi vardı. Onu da yandırdı. Təkcə Carmen'in yubqasını tapmamışdı. İndi bu yubqa Alla Bayramovanın muzeyindədir. И вот теперь эта юбка в музее у Аллы Байрамовой. Бәлки дә бу хадисә Фатма ханымның өмрен кысалдыр. Бәлки дә ул çox яшәеп ва яшының мүдрик чагында да гөзел образлар ярата билерди. Ләкин тәәсүф, тәәсүф ки ул этинасызлык дәрдиннән зәйфлиерәк 1972 елда дөньясын дәшер. Дә Фатма ханымның бу дөньядан көчмәсе нәинки безнең опера сәхнәсе, хәтта дөнья сәхнәсе өчен бөек итки иде. Әлбәттә баша төшәнләр өчен. Я помню слёзы Шевкет ханым. Полный театр народа, особенно когда поставили там арию Азры. Мен onun dəfn mərasimində Şövkət Məmmədovanın göz yaşlarını görmüşəm. Xüsusilə də onun ifasında Azri ariyası səslənəndə heç kim göz yaşlarını saxlaya bilmirdi. Onu 2-ci Fəxri xiyabanda dəfn etdilər. Məzarının üzərindəki heykəl daha sonralar yenisi ilə əvəz olunub. Поставили сейчас хороший памятник. Dərs çıxardaq, ibrət götürək və çalışaq ki, gələcəkdə Fatma Muxtarova ola biləcək. Yəni o siqlətdə ola biləcək insanlara münasibətdə o nöqsanları bir də təkrarlayıram. Yəni. Fatma Muxtarova həqiqətən bir əfsanə idi. Belə insanlar 100 ildən bir gələr ya yox. Bəlkə də bu gün bir çoxlarınız üçün onun ismi yeni oldu. Bəzilərinizsə bəlkə də elə illərdir onun haqqında eşitməyə arzulayırdınız. Ancaq hər iki halda mən əminəm ki, bu həyat, bu obraz hər kəs tərəfindən sevildi. Çünki Fatma Muxtarovanın şəxsiyyəti əfsanə olaraq Azərbaycan mədəniyyəti tarixi üçün hər zaman yeni qalacaq. Gəlin mənim süpürgəmdir. Harada qoydum, orada tuturmalıdır. İstəm, ana. Qoy ayaq gəlsin. Mən bu evin gəlsiyəm. Ağasıyam, xanımıyam. Mənim bir sözüm iki olur. Artıq Qaynana filminin ekranlara çıxmasından 35 il ötüb. Buna baxmayaraq, düşünürəm ki, bu film hələ də aktuallığını itirməyib. Əslində, bu heç ola da bilməz. Qaynana gəlin problemini çox mədəni bir formada bu qaynana piyesi çözdüyünə görə cəmiyyət tərəfindən doğrudan da uğurla qazandı. Görün bu tazə gəlin, ayağı yüngüldürsə yaxşı gəlsin. Bismillah, subhanallah, vəlhamdülillah, vəlhamdülillah, bismillah, subhanallah, vəlhamdülillah, vəlhamdülillah, bismillah, subhanallah, vəlhamdülillah, vəlhamdülillah, yaxşı gəlin. Cənnət xala obrazı bütövlükdə keçmişi tərənnüm edirdi. Geyimində də, davranışında da, elə münasibətində də. Amma bizə elə bəlkə də buna görə daha doğmaydı. Çünki onun müəyyən xüsusiyyətlərində öz doğma anamızın xüsusiyyətlərini görə bilərdik. Qaynananın aqressivliyini onun köhnə fikirli olmasından əl çəkməməyinə, onun cəhalətin qurbanı olmasına köklədilər. Çünki biz baxanda görürük ki, filmin çox yüksək mənəvi əxlaqi dəyərləri var. Qaynananın ekran həyatı 1978-ci ildə başlasa da bir çoxları əsərin ümumi məzmunu ilə çoxdan tanış idi. Buna səbəb isə Qaynana əsərinin Məcid Şamxalov tərəfindən 1964-cü ildə çap olunaraq teatra təqdim olunmasıdır. Qaynana tamaşası həm rejissor açısından, həm aktyor oyunu açısından
fövqəladə zamanəsinin ən uğurlu tamaşası idi. 500-600 yerlik musiqili komediya teatrının binasına binlərcə kişi gəlir. Yəni 3 misli, 4 misli. Karmenə tamaşası hər dəfə musiqili komediya teatrında səhnəyə qoyulanda bura bilet tapmaq demək olar ki, mümkün deyildi. Bakı əhli tamaşanı da elə qaynananın özünü də çox sevmişdi. Ələxsus da Nəsibə Zeynalovanın ifasında. Amma maraqlısı budur ki, tamaşanın səhnə həyatı nə musiqili komediya teatrında, nə də Bakıdan başlamayıb. Tamaşa o qədər dolma idi, o qədər repertuarda öz yerini tutmuş və əksiksiz bir tamaşa idi ki, 3000 dəfədən yuxarı, 3000 dəfədən artıq oynanması belə artıq hiss olunmur. Musiqili komediya teatrında səhnəyə qoyulan tamaşa o zaman Azərbaycan televiziyasında Ələkbər Kəzmovski tərəfindən lentə alınıb və hətta qızıl fonda da daxil edilib. Amma nədənsə heç bir zaman televiziya bu tamaşanı nümayiş etmir. Lakin Qaynana tamaşasından bir hissə həm də Rauf Kəzmovskinin çəkdiyi aktrisanın təbəssümü filmində də var. Bundan 13 gün qabaq, Zilhiccə ayının 13-də sənə 500 manat əl borcu pul vermişim. Onu qaytar. Qabaqda xeyir işim var. Ay dedi, 50 manat nə olar şeydir. 50 manat? 5 dənə palazqulaq yüzlük bu sandıqdan çıxartmışlar. Bibi, təzə pul 50 manat. Mənim köhnə pulum olur. Yox. Namkuda maşallah, yüzlüklər cağcağ edir. Bibi, əlim aşağıdır. Biraz gözlə, nə olar? Belə cəhənnəm aşağıdır, qara yor aşağıdır. Sənin əlvin yuxarı vaxtı olub belə. Pulları qaytar. And olsun. Bu Allahın birliyinə. Rəhmətlik Məşəd Kazımın ruhuna, səni rüsvayı cəhan edəyərəm pulları. Musiqili komediya teatrında əksər tamaşalara böyük məmuniyyətlə, vaxtı ilə tamaşa eləmişəm. Qaynana tamaşasına da əlbəttə müqtədir sənətkarımız Nəsibə Zeynalovanın oyunu əlbəttə heyran edirdi hər bir tamaşaçını. Ondan bərabər əlbəttə Hacıbaba Bağrunun oyununu qeyd edə bilərəm İlqar obrazında, sonra Ayaz obrazında Mobil müəllimin oynadığı obraz çox maraqlı olur. Mədə bütün tamaşa çox yaxşı alınmışdı. Niyaz Şərifovun quruluşunda. İndi də mənim yadımdadır. Bir haşiyə. Tamaşada İlqar obrazı əvvəlcə Hacıbaba Bağırova verilsə də, lentə alınmış versə də, İlqarı Nəsibə Zeynalovanın oğlu Cahangir Novruzov oynayır. Əslində, tamaşa haqda bu qədər danışmağımız təsadüfü deyil, çünki filmin lentə alınmasına səbəb bilavasitə tamaşa olur. Günlərin bir günü Heydər Əliyev ailəsi ilə birgə teatra, o zaman olduqca məşhur Qaynana tamaşasına baxmağa gəlir. Tamaşanın səhnə versiyasını çox bəyənir və filmin çəkilməsinə göstəriş verir. Və tamaşadan sonra bilirsiniz ki, həmişə Heydər Əliyev sənət adamları ilə, iştirakçılarla görüşür, özünün bilavası, öz təhlilini bildirir, tamaşanın ən gözəl yerlərini qeyd edir ki, bu daha yaxşıdır, bu daha gözəldir. Və belə bir orada söz qeyd edir ki, bax, bu sənətkarın, Nəsibə xanımın o, təkrarsız sənətkarlığı cənnət obrazında bunu niyə lentə alıb saxlamırsınız? Heydər Əliyevin adının bu filmdə olması bizim üçün hər yerdə yaşıl ışıq yandırmışdı. Biz hər yerdən dəstək aldıq. Əlbəttə ki, tamaşa üçün olan ssenari həcminə görə çox iri idi və ümumiyyətlə kino ssenari teatr versiyasından fərqlənməli idi. Amma bir qəribə bir şey də söyləyim. O zaman filmin provaları gedirdi. Əli roluna Tələtin oynadığı Əli roluna məni ilə Ramiz Əzizbəyli də provaya girdi. Amma o zaman Tələt girməmişdi. Ramiz Əzizbəylini bilirdim, mən bilirdim. Və o zaman mən tanınan bir 77-ci il idi, yeni bitirmişdim universiteti. Kimsə tərəfindən tanınmadım. Nəsibə xanım bədii sovetdə oturdu və heç bir Nəsibə xanım bir xasiyyəti vardı. Heç bir zaman məni sənətdə dəstəkləməzdi. Hangi anlamda? Öyrədirdi, anlatırdı, amma bir kəsə tapşırmazdı. Və mən də sevməzdim məni tapşırmazdı. Belə bir şey oldu. Bədii sovetdən mən keçdim filmdə. Ramiz gəldi, məni təbrik elədi. Ramiz mənim 40 illik dostum. O zaman da biz yaxın dostum. Təbrik elədi məni. Dedi ki, çox gözəl çıxmışsan. Amma üstündən nə qədər keçdi, bir film başlamadan öncə kinostudiyanın müdürü telefonu açdı, Nəsibə xanımdan dedi ki, bəs tələt çəkilməlidir, bəs bugünkü şərtlər belə tələb edir. Tələt də çox gözəl oynadı filmi. Amma filmdə təsdiq olunan Radiyin Sovet tərəfindən mən idim, Əli Rövbələndə.
Nəsibə xanım oğlunun bu filmdə çəkilməsini çox istəyirdi. O, hətta Hüseyin Seyidzadə ilə buna görə mübahisə etdi və 10 gün çəkiliş meydançasına gəlmədi. Biz oturub onun nə zaman yumşalacağını gözləyirdik. Daha sonra isə zənnimcə filmin məhz Heydər Əliyev tərəfindən sifariş olunmasına görə Nəsibə xanım çəkiliş meydançasına gəldi və biz artıq rahat işləməyə başladıq. Во-первых, сценарий написан был Малеевой. Ssenari Maliyeva tərəfindən yazılmışdı. O, Əjdər İbrahimovun həyat yoldaşı idi. Bu ssenarini Məcid Şamxalova göstərəndə o qətiyyən bəyənmədiyini, amma Əjdər İbrahimova görə razılaşacağını dedi. Filmdə Seyidzadə məkan dəyişikliyi etdi. Yəni Cənnət xala artıq əgər evində qalaçı qızı deyib bəyənmədiyi gəlini evindən qovursa, o Cəhcəlallı evindən qovursa, o artıq cəmiyyət içinə çıxanda, gəlinin iş yerinə gedəndə artıq görür ki, o cəmiyyət arasında, ümumiyyətlə cəmiyyətdə bir şəxsiyyət kimi formalaşmış, öz şəxsiyyətini təsdiqləmiş bir xanımdır. Maraqlıdır ki, film ekranlara çıxanda bir o qədər də bir mənalı qarşılanmadı. Buna səbəb isə Kinolentdə bir çoxlarının qaynananı tamaşada gördüklərindən fərqli görməsi idi. Film yenicə ekranlara çıxanda çox tənqid olunurdu. İllər ötdükcə isə Kinolentin şedevr olması aydın oldu. Qaynana əsərini Məcid Şamxalov məhz Nəsibə xanım üçün yazmışdı. Film ekranlara çıxan kimi 50 ölkəyə satıldı. Bu, o dövr üçün olan məlumatdır. Təsəvvür edin, indi bu rəqəm neçədir? Kinosenariyə bir çox əlavələr olunur. Məsələn, əsərdə Ayazla Sevdanın övladı yox idi, filmdə isə cütlüyün bir gül balası var. Yeri gəlmişkən, bu balaca dəcəlin Zeynəb Xanlarvan oğlu olması barədə söz-söhbətlər də gəzirdi. Əsas odur ki, balaca dəcəl Simaca Nəsibə xanıma çox bənziyirdi. Zeynəb Xanlarvan Mən Zeynəb Xanlarovanın bir çox çəkilişlərini aparmışam və fotolarını çəkmişəm. Hətta ailəsinin də foto və çəkilişləri mənə həvalə olunurdu. Əgər bu uşaq onun oğlu olsaydı, mən onu tanıyardım. Dondurma istəyirəm, nənəm pul versin mənə. Nənə, sən üçün oxudum, oynadım, bir də tezol pulumu ver. Pul anı, doktor adam, qazanı çox. Ya, sən sarkızın qoymadın. Bir neçə o uşaqları gətirmişlər və bu balanın isə bir balaca üzündə də bir yumur var idi. Bir az dişi də, bir kez də dişləri də yox idi. Və bir balaca maraqlı elə ola bilər ki, nənəsinə bir deyirlər o çilet vurur. Nənəsinə o sevməlimdir, uşağı seçmişdi. Balaca bir rol idi. O da bəncə gözəl ifa edir. Qaynana filmində istifadə olunan kukla səhnəsi də əslində əlavə idi. Amma sən demə, bu heç kukla da deyildi. Mağazalarda istifadə olunan adi kişi mankeni idi. Sadəcə bir qədər qrim olunmuşdu. İndi oğlana oxşadım. Bu manken hazırlayanda nəzərdə tutulmuşdu ki, o çənəsini hərəkət etdirsin. Filmin çəkilişlərinin məhz bu hissəsində heyət gülməkdən işləyə bilmirdi. Bu manken üçün 3 parik və 3 saqqal körlandı. Bu normaldır, çünki çəkiliş prosesi bunu tələb edirdi. Amma kukla üzü artıq bir sənət əsəri idi. Cənnə xala kuklanı gətirir. Neynəmsin? Saçını niyə kəsmisən? Abalam qızı oxşayır, deyin də oğlanı oxşayır. Çox sağ oldu da. Ümumiyyətlə isə rejissor Hüseyin Seyidzadə sırf ssenari üzrə işləyən sərt sənətkar olsa da, aktyorların yerində olan əlavələrinə normal yanaşırdı. Gəlini gətirəndən sonra, hansı ki, o balaca iti ilə zadına gedib təhvil verəndən sonra baxıram, bu afətə evdə baxıram, bu cənnət qamada baxıram, mən sağ ol deyib gedməliyəm. O evdə hələ bir yəni ki, Allah tərəfi mənimlə birdən söz çıxdı, mənim ki, mən mehriban olun. Amma sonra bu filmdə saxladı Hüseyin ki, yəni ki, görün elə bunun davadalaşı bundan sonra olacaq. Nə mehriban, burada mehribancı da söhbət gedə bilər. Cənnət xala, de bu gəlini də qolsun, biyabr olar xala. Adi, ona canım da qurban, gözüm də qurban. Mən özüm özümə düşməni. Mehriban olun. Heyətdə it az idi, küçüyü də çamadandan çıxdı. Əlbəttə, bütövlükdə Cənnət xala haqsız idi. Gəlininə qalayçı qızı deyəndə də, onu acılayanda da, oğlunun ailəsini dağıdanda da. Amma bəzi məqamlarda, necə deyərlər, adamın üstündə Allah var. Cənnət xala haqlı iradlar da bildirirdi. Orada qurdalanmaqdan sadə get suda qalan paltarlarını sər. Sədaqət yiyub səri bana can. Nə vaxta can qonşu sənə paltar yiyub sərəcək? Atan qulluqçudur. Sən fərdi gəlinsənsə, qaxlı otu xarabanda. Adam öz evinin xanımı da olar, qulluqçusu da. Və
Başqa bir məqamda da Seyidzadə İlqarın dilindən səslənən bir cümlə ilə filmlərinə olan münasibəti diqqətli tamaşaçıya çatdıra bilir. Hər bir rejissor əlbəttə ki, illa ki Sovetlər dövründə Bədi Şurada narazı ola bilərdi. Çünki hər biri öz necə deyirlər dünya görüşünü o işləyən yaradıcı rejissorun işinə xələl gətirmək üçün min cür misallar deyirdilər, min cür təkliflər edirdilər. Ola bilər ki, o təkliflərin bəziləri müsbət idi, bəziləri lazımsız idi. Və əlbəttə orada konsepsiya hazırlanan zaman o elə İlqarın da dilindən dedi ki, doğrudan da mən narahatam. Bu gələcəklə hərəsinin ağzından bir avaz gələcək. O yerində rejissorun içinin elə bilginən ki, yangısı idi o. Aya, sözüm doğrusu, təkcə bizim bu bədii sovetdən çəkilir. Nəhaqiri. Şey, yığışacaqlar 10-15 nəfər, hərəsinin də ağzından bir avaz gələcək. Həmişə onun yaradıcılığına qarşı, həm bədii şura tərəfindən, həm də cəmiyyət tərəfindən, yazarlar tərəfindən böyük bir qarşı durma olurdu, həqarət olunurdu. Tənqidi məqalələr daha çox çıxırdı. Və 69-cu ildə Dəli Kür filmini çəkəndə Moskva Kino Komitəsi Dəli Kür filminin sonluğuna böyük bir dəyişiklik etdi. Bu da nə demək idi? Seyidzadənin yaradıcılığının parçalanması demək idi. Onun bir rejissor kimi fikrinin artıq kinematografiyada tam təsdiq etməməsi demək idi. Filmdə iştirak edən bir aktor da var ki, filmdə öz obrazını sözsüz və jestsiz oynayıb. Bu, Məhməd Sadıqovun canlandırdığı Məşəd Kazım obrazıdır. Bu gün axşam, bir yapaşı, sabah, ey sabah, nə var, nə var? Bu şəkil həddindən artıq filmdə çox idi. Mən söyləyim, hər dəfə rejissorun fantaziyası ilə bu cənnət nəsə bir hərəkət eləyəndə onun sifəti dəyişirdi. Ağlamaq yeri vardı, gülən yeri vardı. İndi filmdə onlar biraz az qalıb. Çünki film təfir verilməsə dedilər ki, biraz çox da həddindən artıq Məşəd Kazım çox görsənir. Yəni, Məhməd Sadıqovun simasında, onun simasıdır görkəmi, o acıqlı baxırdı, ağlaya-ağla baxırdı, arvadın əli ilə necə bir sərki verirdi, bax, belə şeylər vardı. Onları indi müəyyən az hissələri qaldı. Naş fotoqraf zəl 5-6 fotoqrafiyi. Bizim fotoqraf bu aktyorun müxtəlif mimikada olan 5-6 fotosunu hazırlamışdı. Biz isə kadrda sürüşdürmə olmasın deyə şəkilləri divar asanda qələmlə qeyd edirdik. Filmi hər dəfə izlədikdə evin gözəlliyi və dəqiq atributlarla bəzədilməsi diqqətimi çəkirdi. Küçə səhnələri ilə ideal montaj olunmuş ev səhnələri məndə çəkilişin sırf hansısa mənzildə aparılması təəssüratını yaradırdı. Sən demə, bu heç də belə deyilmiş. Oradan elə dostlarım da, qohumlar da soruşurlar ki, bu filmi içəri şəhərin hansı binasında, hansı evində çəkmişsiniz? Amma mən onu qeyd edim ki, böyük rəssamımız, Allah ona qəni-qəni rəhmət eləsin, Nadir Zeynalov, kino ustası idi, kino rəssamı idi. Azərbaycan filminin ən böyük rəssamlarından biri idi. O pavilyonda, Azərbaycan filmin pavilyonunda bu evi elə qurmuşdu ki, doğrudan da onun elə bir dənə tavanı çatmış. Mən o dövrdə Səməd Vurğun küçəsində olan qədim bir evdə yaşayırdım. Filmin rəssamı Nadir Zeynalov bütün dekorasiyanı həmin evdən götürmüşdü. Yəni, gəlib bütün otaqların fotosunu çəkib, pavilyonda mənzilimin sürətini yaratmışdı. Mənə həmişə soruşurlar ki, necə oldu ki, mən öz evimdə çəkilişlərin aparılmasına icazə verdim. Hətta yanğın söndürənlərin evimə su tökməsinə də icazə verdiyimi də düşünürdülər. Mən də hamıya izah edirdim ki, bu mənim evim deyil. Kinolentdə hər şey dəb və zövqlə seçilib. İnteriyer əşyaları da, geyim də, mahnılar da. Film ekrana çıxanda, yəni 78-ci ildə Boney M qrupu SSR-də yenicə tanınmağa başlayırdı. Sani mahnısı isə onların ən məşhur mahnılarından biri idi. Ümumiyyətlə, filmdə demək olar ki, bütün aktyorlar öz obrazlarını özləri səsləndiriblər. Lakin rus dilli olduqları üçün Tanila Əhmərova və İnarə Quliyevanın müvafiq olaraq Ofeliya Sənani və Əminə Yusif qızı səsləndiriblər. Zənnimcə, səs və obraz bir-birlərini o qədər dəqiq tamamlayıb ki, qeyd etməsəydim, bunu qətiyyən sezmək də olmazdı. Cənnət xala hanı? Məni oğla tanış eləyim də. Axı, niyə elə deyirsən, anacım? Məyər təkcə evdir. Poliklinikada nə qədər işim var? Məlum məsələdir ki, film musiqili olduğundan mahnıların oxunması da vacib idi. Bu baxımdan Nəsibə Zeynalovanın musiqili komedi teatrının səhnəsində hər tamaşada mahnı ifa etməsi uğurlu idi. Maşın, maşın, cehizi bat, gəlinimin, ay gəlinimin, maşın.
məşum cəhizimə gəlinin ay gəlinimin üzünə həsət aparır göydəki ay gəlinimin üzünə həsət aparır göydəki ay gəlinimin qadar qadar qadasın alımı gəlinimin belasın alımı gəlinimin. Amma digər aktyorları isə məcburən peşəkar müğənnilər əvəz edirdi. Yalçın Rzazadə İlqarın, Akif İslamzadə Ayazın, Mirzə Babaev Əlinin, Flora Kərimova isə Afətin partiyalarını ifa edirdi. Elə oxuyub ki, Yalçın, elə bilir yenə ki, mən oxuyuram. Orada dedi, yüksək səviyyədə. Yəni, bu rejissorun duyumudur, onun gönlünü görür, o hər şey ölçür, biçir, baxır. Bunlar həmçinin rejissorun məharətidir. Sevin sənə, gül sənə, bir gəlin tapdım sənə. Barmaqları qızıldı, özü də bəy qızıdır. Abəhtələr qaynana, nə durmusan, dur oyna bala. Abəhtələr qaynana, nə durmusan, dur oyna. Bu dövrdə, yəni bu dövrdə də o cəhbazonun səsi yox idi və yoxdur. Və onun öhdəsindən bədii tərəfdən, həm səs tərəfdən ancaq mən gələ bilərdim. Ancaq mənim qarşımda beşdə olmuş Tofiq Quliyev, Ölməsi Tofiq Quliyev heç bir səhv qoymamışdı və demirdi necə oxumaq lazım. On был композитором фильма. Tofiq Quliyev filmin bəstəkarı idi. Orkestr çəkiliş meydançasına gəldi və həmişə olduğu kimi qaya son məqamda oxumaqdan imtina etdi. Tofiq Quliyev isə çıxış yolunu musiqiçiləri fonoqramla solist roluna çəkməkdə tapdı. Ən zərif bir çiçəkdir, çiçəkdir. Solmaz qardan, yağışdan, çəkər qayadan, daşdan, solar səhdir baxışdan. O obrazları mən yaradım. Və o obraza uyğun aktyor, aktrisa. Yarada bildim. Nə gözəlsən, madmazel, nə qəşəyəsən, madmazel. Bunların hamısı mənim ağlıma gəlirdi. Aryada iki dənə idi, ikisi də məndə var. Biri Arya idi ki, o qaynənəsinə, belə bir ləkərcəsinə ha-ha-ha-ha-ha-ha-ha eləyə-eləyə gülür, oxuya-oxuya ki, sən kimsən, sən nəsən, ha-ha-ha-ha-ha. Bir də ki, bu Dilbərin. Əvvəl mənə ha-ha-xanı verdi. Bu ha-xanın elə ha-xaladım ki, özüm-özümdən qorxdum. Yəni, belə mən belə ləkər görmüşdüm, ancaq o mahnıdakı obraz kimi ləkər elə dünyada görməmişim. Və Tofiq müəllim elə studiya deyirəm, gələndə onu deyirəm ki, gələndə dedi ki, Florxan, gəl ayrı cür oxuya və Dilbərin ayrısını çaldı. Çaldı tanallığımı soruşmadan. Heç nə, əvvəl aşağılarda oxudum, sonra yuxarılara qalxdım. O da mənim səsimə inanırdı, güvənirdi. Niyə? O birinci dəfədə mənim adımı İma Sumur qoymuşdu. Yəni, cəhbazılma görə. O keçdi. Filmdə hər bir nüans yerindədir. Bircə məqamdan başqa. İlqar Yaşıl Teatrda mikrofonu Ayazın gizlənməsini deyir. Axı bunu Ayaz eşidirsə, deməli Cənnət xala da eşitməli idi. Aradan çıxın, Cənnət xala gəlir. Aradan çıxın. Zərifə qaçdı. Yox, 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 bu tərəfə gəl. Qızlar bizi gizlədir. Xeyir. Vay, vay, vay. Bunlar hamısı lüt madarzıdır ki. Amma bu məqamda rejissor elə yozum yaradmışdı ki, Cənnət xalanı qulaqları ağır eşitir. Filmdə olan daha bir qüsur isə lap lentin əvvəlindədir.
filmin redaktorları lentin adında bircə ı hərfini yazmağı unudurlar. Filmdə çox kadrlar ola bilər ki, məcazi mənada götürülsün. Yəni, hər bir kadr həqiqi mənada işlənməyə də bilər. Məlum məsələdir ki, filmə çox ciddi məbləğdə vəsait ayrılmışdı. Bunu biz hər bir məqamda görürük. Adicə Afətin Lüks adlı itinin cinsi nadir olması da bir göstəricidir. Amma nədənsə istifadə olunan qabqacaq Nəzibə Zeynalovanın şəxsi əşyalarıydı. Ux, Afət, ux. Ağız, ağız, mən cəhənnəmə, xuruşlarlara heyfin gəlsin. Zənnimcə qaynana, istər əsər, istərsə də film bizə bir-birimizə daha anlayışlı olmağı öyrətdi. Özü də təkcə qaynanalara yox. Fikir versəniz, film boyu Sevda qaynanasına bir kəlmə də olsun cavab qaytarmadı. Mehriban olaq. Ömrün şövqü məhəbbətdir, ömrün şövqü məhəbbətdir, məhəbbətdir yaşadağın.